Aprelin 27-sindən vətəndaşlar fərdi minik avtomobilləri ilə Laçın şəhərinə səfər edə biləcəklər. Fərdi minik avtomobilləri dedikdə Azərbaycan Respublikası avtomobil dövlət qeydiyyat nişanına malik B kateqoriyasına uyğun nəqliyyat vasitələri nəzərdə tutulur. Qeydiyyat yolumuz Qarabağ portalı üzərindən aparılacaq. Səfər edən şəxslər mina təhlükəsizliyi barədə maarifləndirici məlumatlarla tanış olmalıdırlar. Artıq aprelin 26-sından yolumuz Qarabağ portalına daxil olub, səfər üçün icazə almaq mümkündür. Qeyd edeyim ki, icazənin etibarlıq müddəti 2 gündür. Fərdi minik avtomobili ilə səfər zamanı sürücü də daxil olmaqla maksimum 9 nəfərə icazə alına bilər. Onu da qeyd edeyim ki, Laçın şəhərinə Füzuli rayonunun Alxanlı keçid məntəqəsindən daxil olub, Zəfər yolu və Horadiz qəsəbəsindən keçməklə Cəbrayıl Zəngilan Qubadlı Laçın marşrutu ilə getmə mümkün olacaq. Səfərlər 2 gün üçün rəsmiləşdirilir, 2 günlük icazə verilir portal üzərindən, məhz Laçın səfərlərindən söhbət gedir və eyni zamanda portalda yerləşdirilmiş gecələmə, yerləşmə vasitələrini də qabaqçadan seçərək, əlaqə saxlayaraq orada yerlərini təmin edə bilərlər. Bundan əlavə isə Şuşaya və Su Qovuşana qrup və avtobus səfərləri də davam etməkdədir. Turizm şirkətlərinə müraciət edərək həmin qrup avtobus səfərlərindən yararlanmaq olar.